Ya Allah, çox müştərilərin axtardığı evdən sizləri tanış etməyə gəlmişəm. Mən inanıram ki, bu ev çox qısa bir vaxtda satılacaq. Çünki ərazi gözəl ərazidir. Ev olaraq da həqiqətən super ev eşiyidir. Kim alarsa Allah xeyrin versin. Həyətinə bir 4 maşın, 4 maşın həyətinə rahatçılıqla daxil olur. 2 sot, 200 torpaq sahəsində inşa olunub. Torpağın da, evin də çıxarışı, yəni kupçası var. Alıcıya bank pulu ayırırsa, banka da salıb əldə etmək mümkündür. Bizdə daxili krediti yoxdur. Yalnız evlərin kupçası olduğundan rahatçılıqla banka salıb götürmək mümkündür. Təbii ki, alıcının maaşı normaldırsa. Dostlar, 3 otaq, 1 mətbəx, koridor, hamam ayaq yolu və səliqəli balkondan ibarətdir. Balkondan mətbəxdə girişi, mətbəxdən də balkona çıxışı var. Daxil oluruq evə. Ev həqiqətən bir vasitəçi olaraq da mənim özümün də xoşuna gəldi. Kim alarsa Allah xeyrin versin. Sağda evin mətbəxidir. Solda da evin qonaq otağıdır. Cavan ailə üçün çox gözəl evdir, yəni həqiqətən. Burada bir yataq otağı mövcuddur. Pəncərə qarşıları da qəşəng gün düşür evə və evin ikinci yataq otağı. Hamam, ayaq yolu, döşəmə istipol. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Kimin nə sualı varsa mənimlə əlaqə saxlasın. Gördüyünüz bu evin qiyməti 100 min manatdır. Real alıcıya endirim olacaq. Çalışarıq bizim səhifədən gələn alıcılara yaxşı endirim olsun. Bir vasitəçi olaraq köməklik edərik.